Xoş gördük hər biriniz əziz izləyicilərimiz, əziz kanalımızın dəyərli izləyiciləri. Bugün çox möhtəşəm təmirli bir mənzildə sizin qarşınızdayıq. Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Dadaş Bünyadzadə küçəsi, Vital Klinikasının yaxınlığında yeni tikili 13 mərtəbəli binanın 11-ci mərtəbəsindəyik. Burada 130 kvadrat ümumi sahəyə malik, 4 otaqlı, tam təmirli və təmirdən sonra yaşayış olmayan bir mənzili sizlərə təqdim edəcəm. Xahiş olunur, təqdimatdan öncə kanalımıza abunə olub videomuzu bəyənməyi unutmayın. Mənzilin təmiri zamanı çox keyfiyyətli və bahalı və müasir zövqə və ədəbə uyğun şəkildə materiallar əsasında təmir olunmuş bir mənzildir. Keçək mənzilin təqdimatına. Öncə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın, zəhmət olmasa. Keçək təqdimatımıza. Giriş qapımız burada yerləşir. Belə bir giriş qapımız var. Giriş qapıda mənzilə daxil olduq. Dəhliz koridor hissə bizi qarşılayır. İkili dəhliz sistemidir. Bir giriş hissə və ikinci dəhliz koridor hissə mövcuddur. Sağda tam boy axıra qədər quraşdırılmış qardrob hissəni görürsüz. Yəni burada qardrob mebeli hər iki tərəfə sirtmə şəklində açıla bilən qardrob hissə mövcuddur. Mənzildə qaz, su, işıq təminatı daimidir. Sənəd kufçadır. Divarda gözəl teksturadan ibarət güzgülü divar hissələri gördünüz. İlk öncə mənzilin qonaq otağını sizlərə təqdim edəcəm. Belə bir gözəl, geniş şəkildə bir qonaq otağımız var. Çılçıraq pərdələr tam şəkildə yerləşdirilib. Mənzil Yeni Yasamalda Dadaş Bünyadzadə küçəsi Vital Klinikasından 50 metr yuxarıda yerləşir. Qonaq otağından eyvana çıxış hissə mövcuddur. Mənzilin qarşısı açıqdır. 308 nömrəli məktəbə piyada 5-6 dəqiqəlik məsafədədir. Uşaqlarınız rahatlıqla mənzildən izləyərək mənzil məktəbinə yola sala bilərsiniz. Belə bir qonaq otağını sizə təqdim edirik. Geniş kvadrat ölçüyə malik bir qonaq otağıdır. Yəni burada işlənən teksturalardan, boyalardan və divar işləmələrindən, twistin, yəni danışmayacağım, əyani şəkildə gəldikdə siz bunu görəcəksiniz. Taxta işləmələrdən ibarət twistin mövcuddur. Divarda çox hissələr aboylardan deyil, məxməri boyalardan istifadə olunur. Lepkalar çəkilmə lepkalardır, yəni plastik lepkalardan ibarət deyil. Bunu da sizlərə qeyd edək. Burada mənzilin sanitar qovşaqları yerləşir. Hər ikisinin aksesuarı tam şəkildə yerləşdirilib. Burada mənzilin hamam otağı yerləşir. Belə bir duş kabini hissədə mövcuddur. Yəni gördüyünüz kimi bahalı və keyfiyyətli santexnik əşyalarından istifadə olunaraq istifadə olunmuş bir hamam otağı görürsünüz. Mənzilin mətbəxi, sanitar qovşaqları, dəhliz hissəsi, koridor hissəsi, döşəmə granit mərmər və istifoldan istifadə olunub. 60-ın 1.20-yə granit mərmərlərdən istifadə olunaraq təmir olunmuşdur. Burada isə ikinci dəhliz sistemimiz yerləşir və burada bütün otaqların girişi ayrı-ayrılıqdadır. Burada mənzilin mətbəx hissəsi yerləşir. Mətbəx mebeli ev sahibi özü bilərəkdən yığdırmayıb. Yəni bu alıcının zövqünə uyğun şəkildə də yığdırmaq olar. Qiymətlər razılaşma əsasında alıcı öz zövqünə və öz cibinin vəsaitinə uyğun şəkildə də yığdıra bilər. Döşəmə burada da qranit mərmərdir. Kifayət qədər geniş ölçüyə malik mətbəx hissə var. Yəni bura tam boy axıra qədər ağ mebeli yığdırırsınız və yaxud da ki qapıların rənginə uyğun olaraq seri şəkildə yığdırırsınız. Mənzilin mətbəxinin pəncərələri çox gözəl edib, ev sahibi bunu həqiqətən də bu təqdirə layiq saymaq olar. Vitrin pəncərə şəklində görürsünüz edib və eyvana çıxış burada mövcuddur. Kombiyuk və kollektor sistemləri eyvanda yığılıb, əzizləyicilər. Bütün otaqların giriş hissəsi dəhliz hissədəndir. Yenidən qayıdırıq koridor hissəyə. Bu otağı girdən qayıdacağım. Mətbəxi və qonaq otağını sizlərə təqdim elədik. Burada mənzilin birinci yataq otağı yerləşir. Yəni gördüyünüz kimi bu şəkildədir.
Burada mənzilin ikinci yataq otağı yerləşir. Gördüyünüz kimi. Burada isə mənzilin üçüncü yataq otağı yerləşir, yəni mənzilin dördüncü otağı yerləşir. Keçək mənzilin dəhliz hissəsinə və mənzil haqqında bu məlumatları sizə qeyd edəcəm. Həqiqətən də çox geniş və şıqlı bir mənzildir. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi Vital Kinkasından 50 metr məsafədə 308 nömrəli məktəbin yaxınlığında infrastrukturla zəngin bir ərazidə 13 mərtəbəli binanın 11-ci mərtəbəsində 130 kvadrat ümumi sahəyə malik qanuni 3 otaqdan 4 otağa 1-ci şıqla düzəlmə. Yəni mənzil qanuni 4 otaqdan seçilmir. Tam təmirli və təmirdən sonra yaşayış olmayan bir mənzili sizlərə təqdim etdik. Mənzilin təmir zamanı keyfiyyətli və bahalı materiallardan istifadə olunub. Mənzilin qiyməti başlanğıc olaraq aşağıda əlavə məlumat bölməsində və rəy bölmələrində qeyd olunacaq və real alıcıya endirim olunacaq. Mənzilin sənədləri tam qaydasındadır. Kupça çıxarış və texniki pasport mövcuddur. Nəqd şəkildə və dövlət ipotekası təsdiq olunmuş şəxslər bu mənzili rahatlıqla öz adlarına rəsmiləşdirə bilərlər. Daha dolğun və ətraflı məlumat üçün qeyd elədiyim əlaqə nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mənzilin açarı məndədir. Yəni gün ərzində mənzilə əyani şəkildə baxış keçirmək mümkündür. Əgər xoşunuz gəldisə, ürəyinizcə və zövqünüzcə oldusa mənzil, mənimlə əlaqə saxlayın. Mənzili sizlərə əyani şəkildə göstərim. Ev sahibini çağırım, razılaşın və alın. Həqiqətən də alınması və yaşanılması bir mənzili sizlərə təqdim etdik. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə və mənzildə görüşənədək Allah alana və satana xeyir versin.